Başnazir Nikol Paşinyan Qarabağdakı müharibənin oktyabr ayında dayandırılmamasının səbəbini açıqladı. Rusiya Prezidenti Vladimir Putinlə telefon danışıqlarının və parlamentdən kənar qüvvələrlə və Təhlükəsizlik Şurası ilə müzakirələrin məzmununu danışıb. Konkret Nöqtaz xəbər verir ki, Novosti Armeniya Agentliyi Paşinyanın Facebook səhifəsində yayımladığı mesajın tam mətnini yayıb. Məlumatda deyilir ki, 19 oktyabrın Arsaq Prezidenti Arayik Artunyan mənə zəng edərək müharibənin dayandırılmalı olduğunu deyib. O, yalnız öz baxışlarını mənə deyil, həm də keçmiş dırnaqarası Dağlıq Qarabağ Respublikası prezidentləri Arkadi Kukasyana, Bako Sakyana, habelə Ermənistanın keçmiş prezidentləri Robert Köçəryana, Serj Sarkisyana və Levon Terpetrasyana da çatdırdığını bildirib. Rusiya prezidenti Vladimir Putinə zəng etdim. O isə mənə dedi ki, bunu Rusiya təkliflərinin məntiqində tətbiq etməyə çalışmaq lazım olacaq. Yəni, status məsələsinin təxirə salınması, ətraf bölgələrin təslim olması, Rus sülh məramlarının yerləşdirilməsi və s. Mən ona sülh məramlarının keçmiş Dağlıq Qarabağ Muxtar Vilayətinin sərhəddi və Laçın dəhlizi boyunca yerləşdirilməli olduğunu söylədim. Razılaşdı və dedi ki, müzakirələrdən sonra sizə geri dönəcəm. Mən bundan sonra Artsaq prezidentinə zəng etdim və dedim ki, mümkün variant yuxarıda göstərilən variantdır. Razılaşdığını söylədi. Bundan sonra parlamentdən kənar qüvvələri dəvət etdim və belə bir qərar verdiyimi dedim. Onların bir çoxu bunu qəbul etmək istəmədi. Bəziləri görüşdən sonra sosial şəbəkələrdə xalqı mübarizədən dayandıracaq olanların xain olduqlarını yazdı və s. Elə həmin gün parlamentin fraksiya nümayəndələrinin iştirakı ilə Təhlükəsizlik Şurasının iclasını çağırdım. Respublika prezidenti, bütün ermənilərin patriarxı da iclasda iştirak edirdi. Müxalifət bu xəbəri qəbul etmək istəmirdi. Amma söhbəti elə bir şəkildə apardım ki, heç bir məsuliyyət onların üzərinə qoymayacağım. Ona görə də o zaman heç bir açıq bəyanat verə bilmədim. Çünki Azərbaycan açıq bəyanatımdan sonra təklifi rədd etsəydi, bu bütün müqavimət sistemimizin uğursuzluğu olardı. Yenidən Rusiya Federasiyasının prezidentinə zəng etdim və dedim ki, razıyam. Putin mənə Əliyevlə sabah səhərə qədər müzakirə edəcəyini və yenidən mənə zəng edəcəyini söylədi. Ertəsi gün Bako Sakyan və Arkadi Kukasyan müəllimlə görüşdə Artsaxın statusu və ya aydınlaşdırma mexanizmi göstərilmədən hər hansı bir razılığa gəlməyə razı olmadıqlarını söylədilər. Əslində onlar da Köçəryan, Sarkisyan və Levon Terpetrasyan adından danışdılar. Ancaq bütün bunlar vacib deyildi, çünki qərar verdim və onu sona qədər aparmağa hazır idim. Ertəsi gün danışdığımız kimi Rusiya Federasiyasının prezidenti mənə zəng etdi. Əliyevin razılığını aldığını, ancaq sülh məramların Dağlıq Qarabağ Muxtar Vilayət sərhədləri boyunca yerləşdirilməməli olduğunu, eləcə də Hadrut və Talışın Azərbaycanlıların nəzarətində olduğu üçün Azərbaycanlıların bu xətlərdən geri çəkilməyə razı olmadıqlarını və sülh məramların faktiki təmas xətti boyunca keçmiş Dağlıq Qarabağ Muxtar Vilayəti ərazisində yerləşdirilməli olduğunu söylədi. Həmçinin Azərbaycanlıların Şuşaya qaytarılması üçün öhdəlik götürməli idim. Beləliklə, atəşkəs qeyri-mümkün oldu. Çünki Hadrut məsələsində razılığa gəlsəm də Şuşanın Azərbaycana təslim olacağını təsəvvür edə bilməyəcəyimi dedim. Rusiya Federasiyasının prezidenti Azərbaycanlıların Şuşaya qaytarılması variantına qarşı olduğum üçün təəccübləndi. Dəlillərimi təqdim edəndə bunun məntiqli olduğunu və bəzi nüanslar barədə zəif məlumatlandırıldığını dedim. Çünki belə bir şəraitdə Şuşanın əhalisinin 90% Azərbaycanlılar olacaqdı və bu da Stepanakertə gedən yolun nəzarətimizdən çıxmağı demək idi. Əminəm ki, Şuşanı təslim edən etmək variantına razı olsaydım, Azərbaycan yeni bir şərt irəli sürəcəkdi. Karmel Şuka, Qırmızı Bazar, Yolu və s. Beləliklə razılaşma reallaşmazdı. Bu vaxta qədər Cəbrail, Hadrut və ona bitişik bir neçə kənd Füzuli talışdırıldı. Bundan əvvəl iki dəfə humanitar barışıq elan edilmişdi. Birincisi 10 oktyabrda Rusiya Federasiyası Prezidentinin vasitəsiliyi ilə, ikincisi 17 oktyabrda Fransa Prezidentinin vasitəsiliyi ilə. Hər iki vasitəsilikdə uğursuz oldu. Qeydək ki, noyabrın 17-sində Rusiya Prezidenti Vladimir Putin 19-20 oktyabr tarixlərində həm İlham Əliyevlə, həm də mənimlə bir sıra telefon danışıqları apardığı barədə açıqlama verib. O, Əliyevi döyüş əməliyyatlarını dayandırmağa inandırmağın mümkün olduğunu qeyd etdi. Ancaq məcburi şərt qaçqınların, o cümlədən Şuşa şəhərinə qayıtması idi. Bununla belə Putin gözlənmədən onun özü üçün erməni tərəfi, Ermənistanın və Qarabağın maraqlarını təhdid edən bu yanaşmanın qəbul edilməz olduğunu dedi. Putin Şuşada daxil olmaqla Qarabağ ərazisinin bu hissəsi üzərində erməni tərəfinin nəzarətini təmin etməklə və Rus sülh məramlarının varlığını nəzərə alaraq mülki insanları geri qaytarmağın lazım olduğunu vurğuladı. Beləcə danışıqlar sonlandı.